Xəbər verdiyimiz kimi əməkdar aktris Tünzali Əliyevanın beynində şiş aşkarlanıb axşam əzi açıqlama verən aktrisa tezliklə müalicəyə başlayacağını deyib. Topuş bacı bildirib ki, evini satışa qoyub. Bu dəfə kəllə beyin xərçəngi aşkarlandı. Noyabrın 15-dən şüa terapiyə başlayacağıq. Ondan sonra müayinə olunacağam və əməliyyat lazımi gəlib-gəlmədiyi bilinəcək. 5 ildir milli onkologiya mərkəzində müalicə olunuram. Heç vaxt ödəniş etməmişəm. Amma mənə Türkiyədən al nadan yazırlar. Ağıllı dərmanlar olduğu deyilir. Məndə maraqlandım. Qiyməti çox bahadır. Ona görə də evimi satışa çıxartmışam. Lazım gəlsə satıb dərmanlardan alacağam. Heç kimdən yardım istəmirəm. Bir vaxt yardım aldım. Zaur Baxşalıyevin sayəsində yaşadığım evin pulu ödənildi. Artıq istəmirəm yardım. Qeyd edək ki, aktrisa 5 ildir xərçəngdən müalicə alır.